yureddadu tərfəhu bin nəzəri fi vücuhihim. Hətta onların üzünə baxanda da belə baxışı sürüşər, qaçar belə. Məsələn, o adamın gözünün qabağına bir qaraltı gəlir, bəzən zəiflikdən, başçı cəllənsindən filandan. Görsən, onun üzünü, qarşıda oturanın üzünü ya görər, ya görməz. Gah belə, elə bil, o ekran açılan kimi bəzən onun surəti açılır bunun qarşısında, bəzən örtü. Gözü də baxmağı da deyir, elə olar. Və yara hərəkatı əlsünətihim və la yəsməu rəcə kəlamihim. Bir vəziyyətə gələr ki, onların ağızlarının, dillərinin hərəkətini görər bu. Amma sözlərinin hara qayıtmasını, necə gəlməsini, nə danışmalarını eşitməz. Hiss edir, onlar danışırlar. Özü də danışır, bax, 70 il, 80 il. Elə bilir ki, ağızı tərpədən ya çörək yiyir, ağız tərpənir, ya da danışır, ağız bekərə ilə tərpənmir ki, elə döyür. Baxır ki, çörək yemirlər. Amma nəsə danışırlar. Danışırlar, amma bu eşitmir. Vəla yəsməu rəcə kəlamihim. Kəlamlarının o qayıdışın, yəni sözləri nə deyirlər, nə danışırlar, onu eşitmir. Sümməzdad əl-movtu iltiyatən bihi fəqubizə bəsəruhu kəma qubizə səmuh. Sonra deyir, ölüm çaynağını, caynağını biraz da salar bunun bədəninə. O ölüm çaynağı ayədə də var, hədislərdə də var, müxtəlif yerlərdə var. Bu məcazi mənadadır da. Yəni ölüm biraz da bunun vücuduna daxil olar. Yəni əsl həqiqətdə ruh biraz da bədənindən çıxar. Ondan sonra gözləri də yumular, yəni da görməyini itirər. Əvvəl eşitməyini itirmişdi. Sonra indi görməyini də itirər. Görməyini də itirər və xərəcəti ruhu min cəsəti. Və ruh bədənindən xaric olur. Bunu dəfələrlə insanlar müşahidə edib, görüblər. Qabaqlarında insanlar qarşılarında can verib, bu vəziyyətə düşüb. O adam ki, 70 il danışır, deyirlər, bu adam çənədən möhkəm adamdır. Elə demirlər, çənəsi möhkəmdir, yəni çox danışandı, nitki şeydir. Amma görürsünüz, adam öləndə çənəsini bağlayırlar, o qədər çallanır, eybəcər hala düşür. Elə çənəsini bağlı on, gözünü bağlı on, filan besməkən. Üzünə bir şey atırlar ki, baxan qorxmasın. O üzünə 70 il, 80 il fəxr eləmişdi, belə. Necə deyim də, belə ortalıqda gəzib öyünmüşdü ki, məsələn, mənim bu surətim, mənim bu gözlə. Keçən dəfə onun hədisini də oxuduq ki, üzüdə ki, Həzrət Peyğəmbərə deyir Allah Teala ki, denən bəndələrə ki, o gözəlliklərinə sevinməsinlər. Niyə? Çünki birinci cəhənnəm yandıran şey üz olacaqdır. Çünki cəhənnəm əhlin Quranın ayəsi deyir ki, üzü üstə atacaqlar cəhənnəmə ki, Allah iraq eləsin, qismət eləməsin bizə inşallah onu. Ha, da o gözəl insan, o üzünə gözəlliyinə öyünən insan gəlir, görürsən bir vəziyyətə düşür, tez çənəsini bağlayırlar ki, belə ağzı açıq qalmasın, üzünə də bir şey atarlar ki, bu da indi ruh bədəndən çıxıb da hər şey o şeyin itirib, nizamını itirib, göz buya nəyilib, qulaq buya nəyilib, ağız buya nəyilib, üzünü də örtürlər ki, baxanlar qorxmasın. Halbuki o qədər o üzə baxıb deyənlər elə qifdə eləyənlər vardı, kaş mənim də üzüm onun kimi olaydı. Elə deyir, mən də məsələn onun kimi gözəl olaydım, amma indi üzünü örtürlər ki, nə olmasın, qorxmayaq. Bəs tamam, qutardı dünya ilə.